Vaxtınız xeyir, əziz dostlar, hörmətli televiziya tamaşaçıları, Söz Kəsəri efirdədir və bu gün də hər həftə olduğu kimi söz xiridarlarının proqramı olan Söz Kəsəri televiziya müsabiqəsi evlərinizin qonağıdır. Bu gün də keçən həftəki kimi maraqlı duellərdən biri həyata keçiriləcək. Belə ki, diqqətinizə çatdırım ki, iştirakçı nömrəsi 01 olan Alim Qobustanlı, iştirakçı nömrəsi 06 olan Elşən Ucarlını duelə çağırdı. Və bir də onu diqqətinizə çatdırım ki, bugünən itibarən artıq toxunulmazlıq söhbəti də aradan götürülür və artıq iştirakçılarımızın sayı azalıb. Böyük məmnuniyyətlə münsiflər heyətini sizə təqdim eləmək istəyirəm. Beləliklə, layihənin rəhbəri şair Qəzəlxan İlham Qalibovunu ürəkdən salamlayırıq. Və Azərbaycan Yazıçılar Birliyinin üzvü şair, dramaturq Həsən Hüseynli bizimlə bərabərdir. Xoş gəlib, səfa gətirib. Bir halda ki, aparıcı salamlaşdı. Yaxşı olar ki, elə münsiflər heyəti də salamlaşsın tamaşaçılarımızla. Buyurun, eşitək sizi. Axşamınız xeyir, hər bir kəs salamlayırıq. Bütün sözə qiymət verən insanların, söz sərrafların, söz xiridarların, Azərbaycan